Tatarstana səfər edən Rusiya prezidenti Vladimir Putin Tu-160 strateji bombardmançı təyyarəsi ilə ilk uçuş həyata keçirib. Kazan aviasiya zavodunun ərazisindən havaya qalxan təyyarə 30 dəqiqə sonra yerə enib. Putin səsdən daha sürətli hərəkət edən müasirləşdirilmiş bombardmançını yüksək qiymətləndirib və Kreml təyyarənin hərəkət marşrutunun hərbi sir olduğunu açıqlayıb. 4 yerlik Tu-160 bombardmançısı 12 qanadlı raket və yaxud da ki 12 yaxın mənzili nüvə raketi daşımağa qadirdir. Eyni zamanda da 12 min kilometr məsafəni dayanmadan qət edə bilir.